Cəlilabadın daha bir kəndindən yeni növ koronavirus infeksiyası aşkarlanıb. Pravda.az-ın xəbərinə görə rayonun Ağdaş kəndinin bir neçə sakini yüksək hərarətlə Cəlilabad rayon mərkəzi xəstəxanasına müraciət edib. Onlardan yaxma test analizlər götürülüb, nəticədə bəzi sakinlərdə koronavirus infeksiyası aşkarlanıb. Həmin şəxslərin yaxınları və təmasda olduqları şəxslər koronavirus şübhəsi ilə karantin alınıb. Eyni zamanda Ağdaş kəndi nəzarətə götürülüb, kənddə karantin rejimi tətbiq edilib. Kənd sakinlərinin əsasən də 65 yaşdan yuxarı insanların çölə çıxmaması tövsiyə olunub. Hazırda Ağdaş kəndində koronavirus aşkarlanan xəstələrin evlərində Gigiyena və Epidemiologiya Mərkəzinin Cəlilabad rayon stansiyasının əməkdaşları tərəfindən dezinfeksiya tədbirləri həyata keçirilir. Sakinlərin dediyinə görə Ağdaş kəndində 4 nəfər koronavirusdan ölüb, digər kəndlərdə də ölüm hallarının olduğu bildirilir. Qeyd edək ki, Cəlilabad rayonunun daha 5 kəndində, yəni Həzabad, Bəcravan, Kazımabad, Alar, Şıxlarda COVID-19 infeksiyasına yoluxma halları aşkarlanıb. Hazırda xəstələr ölkə ərazisində yerləşən xüsusi rejimli xəstəxanalarda müalicə olunur.